Belə bir qəşəng sual paylaşmışdıq. Hansı variantda nöqtələrin yerinə gözlənilməz olur yazıldıqda alınan fikir yanlış olar? Gördüğünüz kimi burada 6 dənə fikir var və hər cümlənin sonunda nöqtələr var. Bu nöqtələrin yerinə biz gözlənilməz olur artırdıqda hansı fikirlər yanlış olar? Tavar əsərində tutun yarılması Əl Abbas üçün gözlənilməz olurmu? Xeyr. Orada o səs belə deyək də gözlənilmədən çıxa bilər, birdən-birə qəfildən çıxa bilər, amma tutun yarılması Əl Abbas üçün gözlənilməz deyildi. Əksinə o deyir ki, mən deyirdim də tut yarılacaq. Yəni hətta sevinir də biraz ki, dediyi düz çıxdı. Deməli, buradakı fikir səhv olar. Səhvdir bu, gözlənilməz deyil axı. Çınar ömrü şeirində Çınarın ölümü lirik qəhrəman üçün və yaxud da müəllif üçün gözlənilməz olduğunu xeyr. İki dənə argument deyə bilərik. Birincisi, 500 il yaşadı da demək olar ki, 499 il. İkincisi də heç o qədər yaşamasa belə müəllif deyir ki, əslində bütün canlılara buna aid eləyir orada, eləmək olar. Çınar doğulandan, ilk yarpağından, ilk pöhrəsindən ölüm onunla idi. Yəni, belə bir şey yoxdur ki, məsəl üçün də insan 60'ı keçdirsə ölüm onunladır. Hər an, hər canlının yanındadır ölüm. Gözlənilməz olduğunu xeyr. Bu da yanlış. Səsli qız əsərində Qalib Xaqanın ölümü Sara üçün gözlənilməz olduğunu, baxın, orada elə bir şəraitin yaranması, Saranın zəhər tökməsi, Saranın özü üçün belə gözlənilməz ola bilər. Amma ölümü gözlənilməz olmadı. Çünki Sara artıq zəhəri tökmüşdü, o da içmiş kimi. Yəni, Xaqan öləndə Sara düşünmədi ki, bu necə oldu ki, öldü. Onun üçün gözlənilməz olmadı. Millət üçün gözlənilməz ola bilər, çünki onlar bilmirdilər nə baş verir. Amma Sara üçün yox. Deməli, bu da yanlışdır. Natəvan, Daşdəmirin Naxırçıoğlu olması həqiqəti bəyim üçün gözlənilməz olduğunu bəli. Çünki Daşdəmir onu aldatmışdı, deyək də, yumuşaq bir söz tapmadım. Aldatmışdı ki, mən əslində varlığı bir insanam, sadəcə burada nökər işləməyimin səbəb oldu ki, gözəl, yaraşıqlı olanlar işləyir saraylarda ona görə. Yəni, bəyim də buna inanmışdı. Sonra o möhnətlə Şahmar gəlində, o həqiqət üzə çıxanda ki, o Naxırçıoğludur, bəyim üçün gözlənilməz oldu. Düzdür, bəyim onu belədir, bir dəfəlik həyatından silmədi, amma hər halda gözlənilməz oldu. Yəni, mən bura gözlənilməz olur yazsam, bu fikir doğru olar. Oktay oğlu, Oktay üçün Firəngizin səhnəyə çıxması gözlənilməz olduğunu bəli. Birincisi, Oktay belə deyək də bir yeni həyata qayıtmağa cəhd edirdi. Hətta Firəngizi səhnədə görəndə də dedi ki, sən niyə həmişə mənim həyatımın döngələrində mənim qabağıma çıxırsan? İkincisi də, heç Firəngiz yəni tamaşaçıların arasında olanda, səhnəyə çıxmağa hazırlaşanda Oktay o prosesi görmürdü. Birdən-birə səhnədə onu görəndə onun üçün gözlənilməz olur. Deməli, bu fikir doğrudur. Qurbanəli bəy əsərində Naçalnikgilin Qafqazlıya gəlməsi Kərbəlayı Qasım üçün gözlənilməz olur mu? Bəli, olur. Deyə bilərsiniz ki, onsuz da Kərbəlayı Qasım da dünən oradaydı da, yəni o söhbətləri eşidə bilərdi. Xeyr, birincisi, o Rusça bilmirdi. İkincisi, o söhbətlərin hamısı onun yanında olmur. Üçüncüsü də elə burada da görürük ki, o ağaca çıxıb, ağaca yox, ağaca əli çıxmışdı. O, belə deyək, yarı tikilinin üstünə çıxıb ora baxanda, görəndə ki, onlar dünənki adamlardır. Tövşə-tövşə gəlir ki, bunlar dünənkilərdir. Yəni, gözlənilməz olmasaydı, elə reaksiya verməzdi. Deməli, buna da plus qoyuram. Yanlışları istəyirdim. Düzgün cavab A, B və C variantları. Kim tam A, B, C yazıbsa, doğru cavablandırıb.